Salam əziz dostlar və dəyərli izləyicilər. İngilis dilində boş vaxtlarınızda deyək ki, bir şəxs tapıb danışmaq istəyirsiniz ki, inkişaf elətdirəsiniz də dili. Bu zaman heç bir şəxs olmadığı sizin üçün maraqlı bir bot var. Adını görürsünüz ekranda. Daxil olursunuz, suallar verirsiniz, cavablar verir, sizə suallar verir. Və qəfildən anında elə bir suallar verir ki, düşündürücü suallar olur. Və boş vaxtlarınızda belə botlarla danışaraq, İngilisini rahat şəkildə inkişaf etdirə bilərsiniz. Bu botlardan çoxdur. Videoya çox baxış gəlsə, necə deyim, çox fikir bildirən olsa, mütləq növbətlərində paylaşacağım. Çox sağ olun.